Değerli talebeler, salam. Bugün Politoloji Efendi'nden biz dövlət, siyasi rejimler, siyasi partiyalar hakkında mövzuya toxunacağıq. Bu mövzunu aşağıdakı plan əsasında şərh etməyə çalışacağım. Birincisi dövlət anlayışı, ikincisi dövlətin yaranması hakkında nəzəriyyələr, üçüncüsü dövlətin əlamətləri, funksiyaları, dördüncü dövlətin ərazi quruluşuna ve idare üsuluna göre formaları, 5. siyasi rejim anlayışı formaları, 6. siyasi partiyalar anlayışı yaranması ve formaları. Ümumiyyətlə qeyd etmək lazımdır ki, cəmiyyətin siyasi sisteminde dövlət xüsusi yer tutur. Dövlət mahiyyət etibarilə nədir? Dövlət tərkibində qanunverici, icra edici, hakimiyyət orqanların olduğu siyasi strukturdur. Dövlətin dövlət olması üçün mən deyərdim ki, aşağıdakı əsas cəhətlər vacibdir. Birincisi, dövlətin dövlət olması üçün ərazisi olmalıdır, sərhəd olmalıdır, konstitusiyası olmalıdır, ordusu olmalıdır, bayrağı, himni, gerbi olmalıdır, milli pul vahidi olmalıdır. Müasir siyasət elmində dövləti geniş və məhdud mənada izah etməyə çalışırlar. Geniş mənada dövlət müəyyən ərazidə yaşayan, hakimiyyət orqanlarında təmsil olunan insan birliyi kimi başa düşülür. Lakin qeyd etmək lazımdır ki, bu halda dövlət xalq anlayışı ilə eyniləşdirilir. Politoloq Machiavelli bunun əleyhinə çıxaraq göstərir ki, dövləti siyasi, xalqı isə demək, mülki sferaya aid etmək lazımdır. Dövlətlə xalqı eyniləşdirmək olmaz. Siyaset elmində dövlətin məhdud mənada izah edilərkən isə göstərilir ki, dövlət müəyyən ərazidə hakimiyyəti həyata keçirən orqanların, idarələrin, təsisatların məcmusudur. Ümumiyyətlə, dövlət haqqında vahid bir anlayış mövcuddur ki, dövlət heç də həmişə mövcud olmamışdır. Dövlət ictimai inkişafın müəyyən pilləsində meydana gəlmişdir. Hazırda müasir siyaset elmində dövlətin yaranması haqqında müxtəlif baxışlar, konsepsiyalar mövcuddur. Bunları qruplaşdırsaq aşağıdakıları görmək olar. Məsələn, Marksizm klassiklərinə görə, məsələn, Engels'in Ailə Xüsusi Mülkiyyət Dövlətin Mənşəyi əsərində, Lenin Dövlət və İnqilab Dövlət adlı əsərində göstərilir ki, dövlət cəmiyyətin siniflərə parçalanması, xüsusi mülkiyyətin yaranması ilə əlaqədar quldarlıq cəmiyyətində meydana gəlmişdir. Müasir politoloqlardan bir qrupu, filosof Platonun dövlət əsərinə əsaslanaraq göstərirlər ki, dövlət cəmiyyətin ictimai əmək bölgüsünün baş verməsi, cəmiyyətin müxtəlif zümrələrinin, əkinçilərin, hərbçilərin, tacirlərin meydana gəlməsi nəticəsində yaranmışdır. Məşhur Çin filosofu Konfutsinin patriarxal nəzəriyyəsinə görə isə dövlət tayfaların qəbilələrdə, qəbilələrin isə tayfa ittifaqlarında birləşməsi nəticəsində meydana gələn ailə başçısının hakimiyyəti kimi nəzərdən keçirilir. 19-cu əsr klassik Alman fəlsəfəsinin nümayəndəsi Hegelə görə isə dövlət əxlaqın, zəkanın yerdəki təcəssümüdür. 18-ci əsr fransız maarifçiləri Thomas Hobbes, John Locke və digərləri hesab edirdi ki, dövlət heç də həmişə mövcud olmamışdır. Nə vaxtsa kimsə tərəfindən hazırlanmış ictimai müqavilənin məhsuludur. Azərbaycanın orta əsrlər mütəfəkkiri, böyük siyasətçisi Nəsrəddin Tusiyə görə isə dövlət insanların siyasi könüllü birliyindən ibarət siyasi qurumudur. Avstriyalı professor Gumplovic'in zorakılıq nəzəriyyəsinə görə isə dövlət qeyri-mütərəqqi mütəşəkkil qruplar tərəfindən təsir altına alınması nəticəsində meydana gəlmişdir. Biz dövlət haqqında danışarkən
hökmən dövlətin əlamətlərinə, funksiyaları kimi məsələlərinə də toxunmalıyıq. Dövlətin aşağıdakı əlamətləri var. Məcbur etmə, zor tətbiq etmə, suverenlik, ümumilik. Məcbur etmə onu göstərir ki, müəyyən ərazidə yaşayan xalq öz dövlətinin qərarları, qanunları qarşısında hökmən bu qanunlara tabe olmalıdır. Dövlət hakimiyyəti həmin ərazinin xalqları üçün məcburi xarakter daşıyır. İkincisi, zor tətbiq etmə əlaməti isə onu göstərir ki, dövlət fəaliyyət göstərdiyi zaman cəmiyyətdə baş verən hər hansı özbaşınalığı, həcmərciliyi güc strukturlarının köməyi ilə, demək, zor gücünün güc strukturlarının köməyi ilə aradan qaldırırlar. Ümumilik isə əlaməti isə onu göstərir ki, dövlət öz ərazisində yaşayan bütün xalqlar, millətlər üçün ümumidir. Suverenlik isə onu göstərir ki, dövlət müstəqil fəaliyyətə başlayır. Heç bir üçüncü dövlətin təsir altında deyil, özünün ərazisi, ordusu, sərhədi, konstitusiyası var, özünün milli bayrağı, ordusu var və s. Heç bir təsirlərə məruz qalmadan azad şəkildə fəaliyyət göstərir. Biz dövlət haqqında danışarkən dövlətin ərazi quruluşuna görə formalar barədə danışsaq yerinə düşər. Ümumiyyətlə, dövlətin ərazi quruluşuna görə aşağıdakı formaları var. Unitar dövlət, federativ dövlət, konfederativ dövlət və bir də MDB tipli dövlət. Unitar dövlət o dövlətə deyilir ki, həmin dövlətin strukturunda müstəqil siyasi qurumlar olmur. Yalnız inzibati ərazi qurumları olur. Unitar dövlət adətən vahid millətdən təşkil edilir. Federativ dövlət isə çox millətli ölkədə olur. Federativ dövlətə iki qat vətəndaşlıq xarakterikdir. Federativ dövlət bir mürəkkəb dövlət formasıdır. Federativ dövlətdə həm federasiya, həm onun subyektləri, yəni muxtar respublikalar, muxtar vilayətlərin özünün qanunverici orqanı olur. Digər dövlət forması isə konfederativ dövlət. Konfederasiya Yunanca müqavilə əsasında deməkdir. Konfederativ dövlətlər adətən müharibə təhlükəsi yarandıqda, hər hansı bir təbii fəlakət baş verdikdə, zəif bir dövlətin digər dövlətə sığınması nəticəsində yaranır. Lakin o ölkənin müstəqilliyini saxlayır, bəzi qurumları konfederasiyanın işində fəaliyyət göstərir və müvəqqəti xarakter daşıyır. Dövlətin ərazi quruluşuna görə formalarından biri də MDB tipli dövlətdir. Məsələn, buna ki, keçmiş postsovet məkanında yaradılmış müstəqil dövlətlər birliyinin və ya Baltik parlamentlər arası assambleyanın, Baltik ölkələri parlament assambleya birliyini göstərmək olar. Biz qeyd etməliyik ki, ümumiyyətlə dövlət cəmiyyətin siyasi həyatında çox böyük, demək, əsas aparıcı rola malikdir. Dövlətin idarə üsulundan biri də, demək ki, dövlətin eyni zamanda idarə üsuluna görə bir siyasi formaları var. Məsələn, monarxiya, respublika, monarxiyanın özündə bir neçə forması var. Mütləq monarxiya, konstitusiyalı monarxiya, parlamentli monarxiya. Respublikanın isə iki forması var. Demək, parlamentli respublika və prezident respublikası. Parlamentli respublikada adətən əsas hakimiyyət qanunverici orqana, parlamentə məxsusdur. Hökumət parlament qarşısında hesabat verir. Azərbaycanın 23 illik fəaliyyətdə olduğu Xalq Cümhuriyyəti dövründə məhz parlament idarəçiliyi mövcud olmuşdur. Hazırda parlament idarəçiliyi Almaniyada mövcuddur. Bundan başqa 2016-cı ilə qədər dövlət çevrilişi cəhdinə qədər Türkiyədə də parlament idarə üsulu olmuşdur. Prezident idarə üsulu isə hazırda Amerika Birləşmiş Ştatlarında, Rusiya Federasiyasında, Azərbaycanda mövcuddur. Prezident idarə üsulunda
Prezident çox böyük fövqəladə səlahiyyətlərə malikdir. O hətta ölkənin silahlı qüvvələrin baş komandanı hesab edilir. O parlamenti buraxa bilir, hökuməti yenidən təşkil edə bilir. Vəsait. Yəni böyük səlahiyyətlərə malik olur. Cəmiyyətin siyasi sistemində siyasi rejimlərin də çox böyük rolu vardır. Siyasi rejimlər dedikdə dövlətin idarə forma və metodlarının məcmusu nəzərdə tutulur. Siyasi rejimlər adətən ölkədəki demokratiyanın səviyyəsini, insan hüquqlarının vəziyyətini, ölkədəki idarə metodlarını, idarə üsullarını göstərir. Hazırda dünyada ən geniş yayılmış siyasi rejimlərdən biz totalitar, avtoritar, demokratik rejimləri qeyd edə bilərik. Totalitar rejim anlayışı 20-ci əsrin 20-ci illərində İtaliyada Mussolini'nin faşist rejimini ifadə etmək üçün İtalyan filosofu Giovanni Gennetti tərəfindən işlədilmişdir. Totalitarlıq bir elmi konsepsiya kimi 20-ci əsrin 50-ci illərində elmi dövrüyə gətirmişdir. İkinci Dünya Müharibəsindən sonra bir sıra politologlar, məsələn Brzezinski, Friedrich və digərlər Almaniyanın və SSR-nin təcrübəsini ümumiləşdirərək totalitar rejim haqqında əsərlər yazmışdır. Totalitarlıq konsepsiyasını işləyib hazırlanmışdır. Totalitar rejimin özünə məxsus bir sıra cəhətləri vardır. Hər şeydən əvvəl totalitar rejimdə vahid parti olur, bütün hakimiyyət ona məxsus olur, vahid ideoloji olur, ölkə həyatı total nəzarət altında olur, ölkə başçısı seçki yolu ilə yox, təyinat yolu ilə hakimiyyətə gətirilir. Total sözü ümumiyyətlə Latınca ümumi mənasını verir. Siyasi rejimlərdən biri də avtoritar rejimdir. Avtoritar Latınca təşəbbüskar deməkdir. Avtoritar rejim mahiyyət etibarilə totalitar rejime bir növ oxşardır. Lakin ondan bir sıra cəhətlərinə görə fərqlənir. Birincisi, avtoritar rejimdə vahid ideoloji olmur, milli birlik konsepsiyasına əsaslanır, siyasi həyat ciddi şəkildə reqlamentləşdirilir, itaətsizlik hal olduqda ordunun qüvvəsindən istifadə edilir, insanların dövlət hakimiyyətinə münasibəti özcələşmə formasında özünü göstərir. Siyasi rejimlərin bir forması da demokratik rejimdir. Demokratiya göründüyü kimi Yunan sözü olub, demos xalq, kratos hakimiyyət mənasını verir. Yəni xalqın hüquq bərabərliyinə, azadlığına əsaslanan dövlət hakimiyyət forması nəzərdə tutulur. Demokratik rejimlər əsasən aşağıdakı cəhətlərə əsaslanır. Azad seçkilərin olmasına, hakimiyyətin seçkidən yaranmasına və vətəndaşların hüquq və azadlıqlarının tam təmin edilməsinə. Ölkənin siyasi həyatı haqqında danışarkən biz hökmən siyasi partiyalar məsələsinə də toxunmalıyıq. Politologiyada ayrıca bir bölmə, partologiya bölməsi məhz siyasi partiyaların öyrənilməsi məsələsinə həsr edilmişdir. Partiya ümumiyyətlə Latınca hissə deməkdir. Həyatı çox rəngarəngdir. Müxtəlif millətlər, xalqlar, sosial təbəqələr, qruplar özünün siyasi şüurlu savadlı hissəsini siyasi cəhətdən təşkilatlandıraraq partiya yaratmağa çalışırlar. Partiya yaratmağa deməyə çalışırlar. Partiyanın ilk siyasi tərifini verən 19-cu əsr Alman alimi bu yox olmuşdu. O deyir ki, siyasi partiya deyərkən ümumi prinsiplər zəmnində xalqın mənafeləri üçün birləşmiş bir siyasi qurumu partiya hesab edir. Həmçinin Fransız professoru Cermonini Qərb Siyasi Rejimləri adlı əsərində partiyaya belə tərif verilir ki, partiya bir siyasi istiqamətdən olan vətəndaşları müəyyən məqsədlər üzrə səfərbər etmək, hakimiyyət orqanlarında iştirak etmək üçün
birləşdirən mütəşəkkil bir qrupdur. Politoloq Max Weber partiyaların yaranması haqqında çox orijinal bir fikir söyləyir. O göstərir ki, siyasi partiyalar öz inkişafında 3 mərhələdən keçmişdir. Aristokratik qruplar, siyasi qruplar və kütləvi partiyalar. O göstərir ki, aristokratik qruplar, demək, qədim Yunanıstanda, Romada olmuşdur, ört əsrlərdə İngiltərədə olmuşdur. İngiltərədə bu partiyaları seçki partiyaları, parlament partiyaları kimi də adlandırırdılar. Lakin 18-ci əsrdən aristokratik qruplardan mütəşəkkil siyasi möhkəmliyə əsaslanan, mütəşəkkil təşkilatı zəminə əsaslanan, demək, siyasi klublar formasında partiya yaranmışdır. 19-cu əsrdən isə, demək, siyasi klublar əsasında kütləvi siyasi partiyalar yaranmışdır. Ümumiyyətlə, politoloqlar siyasi partiyaları müxtəlif qruplara bölürlər. Məsələn, kadr partiyaları və kütləvi partiyaları. Onlar göstərir ki, kadr partiyaları məmurların vəzifədə olanların partiyasıdır. Kütləvi partiya isə seçki partiyasıdır, geniş kütlənin partiyasıdır. Onlar həmçinin, yəni müasir siyasət politoloqlar, siyasi partiyaları, siyasi rejimlər, siyasi əlamətlər görə də qruplara bölürlər. Sən radikal partiya, liberal partiya, demokratik partiya, islahatçı partiya, qara güruhçu partiya, mühafizəkar partiya və s. Hazırda ölkəmizdə 52-dən çox siyasi partiya fəaliyyət göstərir. Bizim hazırki parlamentimizdə bir sıra siyasi partiya var. Məsələn, Yeni Azərbaycan Partiyası, Ana Vətən Partiyası, Vahid Xalq Cəbhəsi Partiyası, Maarifçilər Partiyası, Vəhdət Partiyası və digər partiyalar demək, fəaliyyət göstərərək ölkəmizdə vətəndaş cəmiyyətinin, hüquqi dövlət cəmiyyətinin qurulması istiqamətində öz fəaliyyətlərini davam etdirirlər. Dərsimiz bu qədər. Sağ olun.